Salam dostlar, biz silsile verilişlerimizi devam ettiririk ve bugün düzdür biz söz vermiştik hastalıklar hakkında danışaq yalnız, ama bugün maraqlı bir mövzuya toxunmaq fikrinə geldik ve bu gözlerimizin rəngidir. Dikkat edin, görün ne kadar farklı göz renkleri var. Bütün bu göz renklerinin hamısı insan gözünün güzəkli qışasının cəmi bir neçə fərqli strukturunun meyyarlarından asılıdır. Və bu haqda biz bugün danışacağıq. İlk öncə gəlin insan bəşərində mövcud olan göz rəngləri haqqında danışaq, yəni onların çeşidləri haqda. İlk öncə mən istəyərdim ki, biz göy rəng haqda danışaq. Siz hal-hazırda göy göz rəngini görürsünüz. Bu göz rənginin mövcud olmasının əsas səbəbkarı bizim güzəkli qışanın tərkibində olan damar divarlarının tərkib hissəsi kolagen liflərinin rəngindən irəli gəlir. Məsəl ondadır ki, insan gözünün güzəkli qışasında yerləşən qan damarlarının divarı kolagen liflərindən bütün damarlarımızda olduğu kimi, yalnız bu damarların divarındakı kolagen liflərinin rəngi daha çox göy rəngə çalır. Amma bu rəngin nə cür formalaşdığını ilk öncə anlamaq üçün biz güzəkli qışanın anatomiyasını bir qədər xatırlamalıyıq. Baxın, güzəkli qışamız hal-hazırda diaqramda göstərilibdir. Güzəkli qışamızda biz iki dənə əsas qat ayırırıq. Bu daxili qat və xarici qat. Daxili qat ektodermal qat adlanır, xarici qat isə mezodermal. Xarici qatımız daha çox iki hissədən ibarətdir. Ön hissədən və daxildə yerləşən stromadan. Məhz bu stromanın tərkibində yerləşən melanosit hüceyrələrinin tərkibində olan pigment, melanin pigmenti bizim gözümüzə tünd rəng bəxş edir. Bundan başqa, pigment tərkibi olan göz güzəkli qışasında bir qat da var. Bu, daxili ektodermal adlandırdığımız qat. Yalnız burada əksəriyyət təşkil edən pigment melanin deyil. Bu, lipofuscin. Proteoglikanlara ait olan bu pigment yenə də tünd rəngə malikdir və bu pigmentin bir cür ayrı adı da var, qocalma pigmenti, yaşlanma pigmenti. Məsələ ondadır ki, biz yaşlaşdıqca bu pigmentin miqdarı bizim bütün bədənimizdə artmaqdadır. Bax, bu əsas strukturlar bizim göz almamızın rəngini təyin edir. Və qaydaq bizim göy rəngli gözlərə. Göy rəngli gözlərdə stromal hissə, yəni bizim güzəkli qışamızın stroması azlıq təşkil edir. Yəni onun sıxlığı azdır. Və nə qədər onun sıxlığı az olsa, o dərəcədə bizim güzəkli qışada olan damarların tərkibində olan kolagen liflərinin rəngi üzə çıxacaqdır. O nöqtəyə nəzərdən bu insanlarda məhz göy rəngin mövcud olmağı, dediyimiz kimi, həm stromal qatın sıxlığının az olması, həmçinin burada yerləşən melanositlərin az olmasından irəli gəlir. Əsasən, bu rəng gözləri biz Avropada yaşayan əhali arasında daha çox rast gəlirik. Bundan sonraki rəng hansından biz söz açmaq istəyirik? Bu, mavi rəngdir. Bəlkə də sizə elə gəlir ki, mavi və göy rənglər bir-birinə yaxındır və ola bilsin ki, onların əmələ gəlmə səbəbi də eynidir. Amma əslində belə deyil. Məsəl ondadır ki, mavi rəngdə, daha çox səma rəngi də biz buna deyə bilərik, burada əsas rol məhz
stroma'ya ayrılır. Bu insanlarda melanositler demiyorlar ki mevcut olmur. Ve gözde mevcut olan pigment katı yalnız dahili güzehli gışanın katında olur. Stroma tam melanositsiz olduğu halde stromanın terkip hissesini teşkil eden stromal kolajen lifleri burada şuaların yayılmasına sebepkar olur ve bu da öz yerinde mavi rengin əmələ gelmesine güzelli gışada sebepkar olur. Kopenhagen Üniversitesi'nin alimlerinin araştırmasına esaslanarak bu bir genetik araştırma olubdu. Bu göz renginin mövcud olmasına biz borcluyuq, bizim genlerimizin içerisinde olan bir küçük gene, Hertz 2 adlanan bir gene ve bu gende baş vermiş bir mutasiya. Bu mutasiya təxminən 6-10 min il bundan önce baş vermiş bir mutasiyadır ve bu mutasiyadan sonra insan beşerinde məhz bu göz rengi əmələ gelmişti. Mavi renkten başka biz boz göz rengi haqda da danışabilirik. Siz hal-hazırda boz göz rengini görürsünüz ve aslında boz göz renginin ve mavi göz renginin əmələ gelmesinin sebepleri demiyorlar ki eynidir. Buradaki fark yalnız stromal liflerin sıxlığından irəli gəlir. Əgər stromal qatın kolajen liflerinin sıxlığı çox olacaqsa, nə qədər çox olsa, o qədər gözümüzün rəngi boz rəngə daha çox çalacaqdır. Bunu həmçinin əlaqələndirirlər işıq şuasının mu yayılması adlanan bir effektdə, hansı ki işıq şua dalgalarının küçük cisimlərdə yayılması nəticəsində baş verən bir görüntüdür. Daha çox ağ və boz rəngə çalan bu görüntü, bu effekti siz həmçinin müşahidə edə bilərsiniz buludlarda. Bəli, siz nə vaxt ki buludlara baxırsınız, onları ağ və ya boz rəngdə görürsünüz və bunun səbəbkarı da əslində havanın tərkibində mövcud olan yüksək sıxlıqlı su molekulalarıdır. Həmin bu su molekulalarının hissəciklərinə dəyən işıq şuası müəyyən bir şua sınmaya məruz qalır və bunun nəticəsində siz ağ buludlar görürsünüz. Əslində isə biz hamımız bilirik ki, havada buxarlanmış su tamamilə şəffafdır. Yəni, normalda az sıxlıqda olanda biz onu heç cür görə bilmirik. Biz gözlərin boz rəngi haqqında danışdıq. İndi isə biz yaxınlaşırıq daha çox tez-tez rast gəlinən göz rənglərinə. Bunlardan biri kəhraba rəngi adlanan bir rəngdir. Kəhraba rəngində olan gözlər, siz hal-hazırda onun görüntüsünü görürsünüz, daha çox monoton bir rəngdir. Və burada artıq məhz pigmentli cisimlərin daha çox olmasından irəli gələn bir rənglərə biz yaxınlaşdıq. Məsələn, ondadır ki, kəhraba rəngində lipofuscin adlandırdığımız pigmentin miqdarı belə gözlərdə daha çox olur. Amma melanositlər burada daha azlıq təşkil edir. Bundan başqa, bir rəng də var ki, harada lipofuscin pigmentinin rolu yüksəkdir. Bu isə bataqlıq rəngi və ya zeytun rəngli gözlər, hal-hazırda siz onların görüntüsünü görürsünüz. Belə gözlərdə lipofuscin pigmentinin çox olması ilə rağmen həmçinin melanositlər və melanin pigmentinin də çox olması mövcud olur. Belə rənglər daha çox monoton yox, qarışıq rənglərə aiddir. Biz nadir bir rənglərdən, göz rənglərindən də danışacağıq, bugün söz açacağıq, o yaşıl rəngli gözlərdir. Yaşıl rəngli gözlər nadir rast gəlinən göz rənglərindəndir və onların əmələ gəlmə səbəbi də məhz lipofuscin pigmenti ilə melanin pigmentinin müəyyən bir tarazlığının əmələ gəlməsindən irəli gəlir
və yaşıl gözlü rənglər əsasən Orta Avropa hissəsində əhali arasında və Şimali Avropa qismində rast gəlir əhali arasında bu rəng və rast gəlməsinə görə dediyimiz kimi bu göz rənglərinin içərisində nadir rənglərdəndir. Növbəti rəng isə bu qəhvəyi gözlərdir. Qəhvəyi gözlərin rast gəlməsi dünyada ən geniş yayılmış göz rənginə aiddir. Bu göz rənginin əmələ gəlməsinin əsas səbəbi dediyimiz kimi melanin pigmentinin çox olmasıdır. Fərqli tonlarda ola bilər bu rəng və bu rəngin daşıyıcıları həmçinin hesab olur ki, daha çox immun müqavimət, yəni bədənin müqaviməti bu insanlarda, bu populyasiyada daha güclü olur və burada məhz dediyimiz o Hertz 2 genində hər hansı bir mutasiya yoxdur. Və biz yaxınlaşdıq qara gözlərə. Yadınızdaydısa, qara gözlüm mahnısı. Bəli, qara gözlər doğrudan da yenə də nadir gözlərdəndir. Və daha çox biz bu gözləri mangaloid irqində tez-tez rast gəlirik. Bu, məhz bu irqə daha çox xas olan rəngdir. Və bunun əmələ gəlmə əsas səbəbi, əlbəttə ki, melanositlərin həddindən artıq çox olması və melanin pigmentinin daha çox yuxarı konsentrasiyada olmasıdır. Orta Asiya və Asiya əhalisi arasında daha tez-tez rast gəlinən bu göz rəngi, hətta onu da vurğulamalıyıq ki, bu rasiyaya aid olan körpələr belə anadan olduqda artıq qara, tünd gözlərlə doğulurlar. Göz rənglərinin ümumi sadalanması bu qədər. Biz genetik faktorlar haqqında danışa bilərik. Əslində, bugün üçün 6 mövcud olan gen tipi var ki, hansılar bizim gözümüzün rəngini determinə edir. Və siz gələcək övladınızın embriyonunun genetik materialını araşdırsanız, məhz bax bu göstərilən artıq 6 genin mövcudluğu və müəyyən nisbini təyin olunsa, övladınızın gələcək göz rəngini təyin etmək olur. Təxminən 93% dəqiqliklə qəhvəyi rəngin gələcək övladda olmasını təyin etmək olur bugünkü genetik bu sahədə olan biliklərə görə. Göz rəngi həmçinin bildiyimiz kimi vəsiqələrdə göstərilir və bunun üçün ümumi yazılmış, hazırlanmış bir klassifikasiya var və həmin bu klassifikasiya əsasən iki tipə bölünür. Hal-hazırda siz iki tip klassifikasiyanın rənglərinin sadalanmasını burada görürsünüz. Keçmiş SSR dövlətlərində tətbiq olunan klassifikasiyalar hazırda sağda gördüyünüzdür. Solda gördüyünüz isə bu qərb ölkələrində daha çox tətbiq olunan klassifikasiyadır. Bu rənglərin ümumi klassifikasiyası, belə deyək, sənədləşmə və insanlar arasında olan müəyyən bir fərq, barmaq izi kimi bir fərqi təyin etmək üçün yaradılmışdır. Əlbəttə ki, burada fərqli-fərqli rəng çalarları ola bilər, amma ümumilikdə, əlbəttə ki, sənədlərdə bax, bu klassifikasiya tətbiq olunur. Bəzi hallarda biz anomaliyalarla, yəni çox nadir hallarda rast gələn bir vəziyyətlərlə artıq biz bunu bir xəstəlik kimi də təyin edə bilərik. Və bu hallardan biri aneridiya, hal-hazırda gördüyünüz bir vəziyyət. Belə gözlər tam qırmızı görsənir, çünki burada qüzihli qışa anadan gəlmə yoxdur. Belə hallarda xəstələr çox əziyyət çəkirlər, çünki işıq qeyri-düzgün gözə daxil olur. Qüzihli qışa və bəbək diafragması mövcudluğu
yani mevcut değil ve bunun mevcut olmaması gözün zayıf görmesiyle müşahede olunur ve böyle hallarda biz cerrahi yol vasıtasıyla böyle insanlara süni güzehli gişa implantasiya edirik. Belə anormal vəziyyətlərdən biri də, ola bilsin ki, siz bunu eşitmisiniz, albinizmdir. Bildiyimiz kimi, albinos insanlarda ümumiyyətlə pigment yoxdur. Məhz buna görə bu insanlarda həm dərinin rəngi tam açıq rəngdə olur, həm saçları, yəni sarışın olur və həmçinin onların gözlərinə baxdıqda biz daha çox qırmızı rəngə çalan gözlər görürük. Bəzən bu gözlər bənövşəyi rəngdə də görsənə bilər və nadir hallarda görsənən bu bənövşəyi rəngin səbəbi məhz albinizmin və eyni zamanda güzehli qışanın stromal kolagen liflərinin sıxlığının müəyyən bir nisbiliyi nəticəsində baş verir. Siz hal-hazırda elə göz rəngini görə bilərsiniz. İnsan övladı anadan olduqda, əsasən bu aiddir Avropa irqinə, məhz Avropa irqində biz müşahidə edirik körpələrin daha çox açıq göz rəngi ilə anadan olmasını. Və bu körpələr yaşadıqca təxminən 3-6 ayına artıq göz rəngi tündləşməyə başlayır. Göz rənginin determinə olunması, yəni öz yerinə oturması təxminən 12-15 yaşına təsadüf edir. Və bu yaşdan sonra göz rəngi artıq yaşlılığa qədər dəyişmir. Və yalnız insan yaşlaşandan sonra göz rəngi dəyişə bilir. Və göz rənginin dəyişməsinin burada səbəbkarı həm güzehli qışada gedən atrofik proseslərdir. Həmçinin güzehli qışada pigment hüceyrələrinin və pigment konsentrasiyasının dəyişməsidir. Çox nadir hallarda biz heterokromiya deyilən bir vəziyyətlə rastlaşa bilirik. Siz hal-hazırda heterokromiya olan insanı görürsünüz. Bu insanlar fərqli göz rənglərinə malikdirlər. Yəni, gözün biri bir rəngdə, o birisi isə fərqli rəngdə olur. Bu, bəzi hallarda genetik mutasiya ilə əlaqəli olur, bəzi hallarda isə müəyyən keçirilmiş xəstəliklərlə. Hətta müəyyən ünlüləri belə xatırlaya bilərsiniz ki, kimdə heterokromiya olunub, bunlardan biri məşhur Britaniya müğənnisi David Bowie. Bəli, o da heterokromiyadan müəyyən dərəcədə əziyyət çəkildi. Bəlkə də bunu düzgün demək olmaz, əziyyət çəkmək yox. Əslində, bu onun bir özəlliyi idi. Mən ümid edirəm ki, sizin üçün bugünkü mövzu maraqlı oldu. Mən sizin hamınızda sağolaşıram. Gələn görüşlərə dək.